Salam mənim əzizlərim, Siyazən Dadlı Toyuqları ilə Dadlı Toyuq Resepti rubrikasına xoş gəlmişsiniz. Artıq biz Ramazandayıq. Ramazan boyunca mən sizə Siyazən Dadlı Toyuqları ilə biri-birindən gözəl təmlar təqdim edəcəm. Və mən sizə istəyirəm bir yenilik təqdim edəm. Çox gözəldir Siyazənin deməli Dadlı Toyuqların can əti. Yenilikdir, artıq deməli satışda, marketlərdə olacaq və mən bugün bundan nə hazırlayacağım, baxaq görək. Deməli, can əti toyuğun bel hissəsindən götürülür. Qəşə deməli, dərisi yox, tərtəmiz, yəni çox gözəldir. Toyuqda, toyuğu hazırlayanda mən adətən bu hissəni saxlayırdım supçun və siz buna baxın görün necə tərtəmiz eləyiblər. Deməli, bugün hazırladığım bu can ətindən yemək olmalıdır manqalda. Mənim manqalım olmadığıma görə mən bunu soba variantını göstərəcəm. Çox-çox unikal bir yeməkdir. Deməli, kimin ki evində manqal var, siz görmüşsünüz də satışda setkalar var. Və mən necə eləyəcəmsə, siz elə eləyin. Bax, buna baxın, görün. Deməli, bunun xırda sümüyü, yəni içindədir. Bunu bilərəkdən saxlayıblar ki, yəni bunu hazırlayanda bu problem yaratmasın. Və mən deməli, indi can ətimi götürəcəm. Xudmanı onu suya çəkim. Və biz bunu mütləq yarım saatlik bastırma eləməliyik. Və bizə bastırma üçün lazım olan ərzaqlar. Biber salçası, deməli qatıq, sarımsaq, zeytun yağı. Və təbii ki, bugün hazırlayacağımız yemək Siyazənin can əti manqalda, yanında bulqur aşı. Deməli, can ətimi yudum, biraz aş üzərində qaldı. Suyu çəkiləndən sonra mən belə düzürəm salfetin üstünə. Mənə lazımdır ki, can ətim bacardığımız qədər sulu olmasın. Və mən qabımı götürürəm və mən bu qabın içinə suyu çəkilmiş can ətlərimi yığıram. Onun üçün ki, mən bunu sousunu hazırlayıb can ətin üstünə tökəndə sulu olmasın. Bişəndə də rahat olsun. Deməli, sousu hazırlamaqdan ötəri mənə nə lazımdır? Mənə lazımdır 2 xoriyə qaşığı qatıq. Və bayaq vurğuladığım kimi biber salçası, yəni biber tomatı. Satışda marketdə var, yəni biz onu problem eləməyək. Bizə lazımdır 2 dənə, 2 diş sarımsaq. Mən 2 diş sarımsağı sürkəcdən keçirdirəm. Və mən Siyazən Dadlı Toyuqlarına sağ ol deyirəm ki, yəni bizim işimizi rahatlaşdırıblar. Bunu özümüz, bax, çıxartmaqdan ötəri buna nə qədər biz əziyyət çəkməliyik. Buna baxın, gör, çox səliqəli və onu da vurğulayım ki, toyuqda ən yeməli hissə sırf bax budur. Deməli, onun bel hissəsindən bunu çıxardırlar. Səliqəli, gözəl. Mən bunu yumuşam, qurutmuşam. Mən bura əlavə eləyirəm. Biraz pul biber. Kim acı xoşluyur, artıq da vura bilər. Təbii ki, mən bura əlavə eləyirəm qırmızı istiyod. Bura əlavə olunacaq biraz, biraz qara istiyod. Mən bura əlavə eləyirəm duz. Mən bura əlavə eləyirəm kekik. Xanımlar, marketlərdə satışda var. Buna kekik deyilir. Yəni ki, bizim kəklik otu bu deyil. O, arada deyirəm, origana. Pizzanın sousuna vırılan kekik, yəni çaşmayaq və mən bura əlavə edirəm zeytun yağı. Belə deyək, yarım armudu stəkan. Mən bunu yaxşı qarışdırıram və biz bu sousla, bu sousu əlavə edirik can ətin üstünə yarım saat, 1 saat. Mən bunu biraz artıq saxlayacağım, 2 saat. Onda ət daha dadlı olacaq. Siz bu gözəlliyə baxın və çox ehtiyatla, niyə ehtiyatla? Can əti zərifdir, əzmin, xışmalamayın. Bax, belə zərif-zərif, asta-asta. Amma elə eləyin ki, bütün bu sous, yəni ki, bütün can ətlərə dəysin. Və biz bu ünvanla bunu, yəni mən 2 saatlik bunu qoyacam soyuducuya. Və belə yaxşı-yaxşı. Sadəcə olaraq asta-asta, düzdə heç nə olan deyil, amma yenə də. Bunu deməli elə çıxardıblar ki, bax, buradakı sümüklər var, bu sümüklər burada olmalıdır, şərtidir. Niyə?
Deməli, bunu manqalın üstündə bişirəndə, indi təbii ki, mən bugün sobada bunu bişirəcəm. Bunu setkanın üstünə, rişotkanın üstünə düzəndə, bax, bu iki sümü sığorta verir. Yəni ki, bizim ətimiz belə qəşə düpədüz qalır. Mən bunu qarışdırdım. Mən buna düzəliş verirəm. Yəni ki, yenə vurğuladığım kimi bir balaca ehtiyatlı olun, hayifdir, həssasdır. Artıq inanılmaz ətir var burada, sousun ətri inanılmazdır. Qatıq, zeytun yağı, ədviyyatlar bizim deməli can ətini daha da ləzzətli eləyəcəklər, daha da dadlı edəcəklər. Yəni, yenə vurğuladığım kimi, təzə məhsuldur, siyazən dadlı toyuğun deməli, bir hissəsidir, yenilikdir. Hər bir böyük marketdə siz can ətini əldə edə bilərsiniz. Və mənim can ətim soyducuda qalana qədər mən neynirəm? Mən başlayıram bulqurumu hazırlamağa. Peçi yandırıram, qazanımı qoyuram, qoy qazan qızsın. Ora qədər mən deməli, soğanı doğrayacağım xırda-xırda. Bulqurun soğanını xırda-xırda doğrayacağım. Biraz yağda qızarandan sonra mən deməli sarımsağı əlavə eləyəcəm və pomidor. Çoxdan deyirdiniz ki, Elmirə xanım, bulqur hazırlamanın prosesini görsədün. Zamanı gəldi və Ramazanda ən sevilən, ən xoşlanılan xörəyin də biri bulqur aşıdır. Birdən kimsə can ətini Türk mətbəx səhifələrində can əti belə gedir. Toyuq kelebeklərindən, yəni ki, izqarası, yəni ki, toyuğun kelebekləri belə gedir. Amma artıq bizdə də olacaq. Yəni, siyazən dadlı toyuqları ilə artıq bizdə də can əti gedir. Hökm deyil ona biz kelebek adı deyə. Ona görə ki, o siyazənin toyuğun can ətidir. Kelebek nədir? Can əti. Deməli, mən bulquru, bugünkü bulquru zeytun yağı ilə hazırlayıram. Sizin istəyə bağlıdır yağ. Soğan qızarana qədər mən deməli pomidorumu xırda-xırda doğrayıram. Soğanım hazır olanda biraz qızarsın. Mən sarımsaq əlavə eləyəcəm. Və mən xoşlayıram ki, bulqur aşağı hazırlayanda soğan təmiz ölməlidir. Yəni ki, diri olmamalıdır, hiss olunmamalıdır. Bizdə elə ailələr var ki, ailə üzvləri, özü ki, xüsusən bəylərimiz soğan diri qalanda xoşlamır. Ona görə də siz bu məqamı nəzarət edin ki, sizin soğanınız yaxşıca qızarsın. Onsuz da bulqurla bir yerdə bişirəndə soğan yanı ki itəcək, amma yenə də bu məqamı nəzarət edin. Mən götürmüşəm stakan yarım bulqur. Stakan yarım bulqura mən deməli 3 stakan su əlavə eləyəcəm qazana. Yəni 1 stakan bulqur, 2 stakan su. Əvvəla Allah tutan orucları qəbul eləsin. Qılınan namazlar, edilən dualar Allah hamısını qəbul eləsin. Və Allah ibadətlərinizi qəbul eləsin. Sarımsağı əlavə elədim. Pomidoru əlavə elədim və bunlar burada qızarana qədər mən neynirəm, mən bulqurumu yuğuram. Niyə süzgəclə yuğuram? Ona görə ki, bilirsiniz ki, qabı suyu süzəndə bulqurlar tökülməsin. Təmiz-təmiz yuğuruq bulquru və vurğuladığım kimi bulqur mütləq yuyulmalıdır. Ona görə ki, bulqur çox unlu dənəvərdir və bizim xanımlar kim ki pəhrizdə oturur, bulqur çox faydalıdır. Yəni kaloriyası çox olmayan bir dənəvərdir. Yəni rahatlığını yeyə bilərsiniz. Və nəzərə alsaq ki, toyuq ətidir, özə can ətidir, mükəmməl. Heç bir problemi ola bilməz. Niyə toyuq ətini bastırmada çox saxlayırıq? Onda toyuq əti daha da dadlı olur, daha da quru olmur və çox inanılmaz dərəcədə dadlı olur, yəni ki, onu bastırma eləyəndə. Bir də o bişəndə sobada, onun dadını, mən sizə onu necə deyim, onu ifadə eləmək olmur, o necə gözəl olur.
İndi də can ətidir. Siz özünüz bilirsiniz ki, can əti ümumiyyətlə mətbəx aləmində delikates sayılır. Can əti tavada 1-2 qaşıq yağla qızarılan kimi də çox unikal olur. Qaldı ki, bugünkü mən hazırladığım yemək can əti daha möhtəşəmdir. Mənim əzizlərim, soğan, pomidor, sarımsaq artıq hazırdır. Mən də deməli pomidorum yağa düşüb və mən neynirəm? Bulquru əlavə edirəm bura. Və mən bura deməli stakan yarım bulqurdur. Mən bura 3 stakan su əlavə edirəm. Qorxmayın, bulqur çiğ qalmayacaq. Deməli, mən bunu vamxotda bişirəcəm. Mən deməli, bura indi nə əlavə edirəm? Mən bura əlavə edirəm duz. Və mən bura əlavə eləyəcəm bir balaca istiot. Bir balaca, çox yox. Ona görə ki, bizim canatimiz artıq istiotlu pul biberlidir. Mən bunu yaxşıca qarışdırıram. Və biz bunu bıraxırıq pişməyə. Deməli, mənim əzizlərim, bir şeyə qeyd eləmək istəyirəm. Deməli, toyuğu mən rahatladım, qoydum soyuducuya və haradasa yarım saat qalmış, yəni ki, toyuğu sobaya qoyanda, mən başlayıram bulquru hazırlamağa ki, toyuqla bulqurun arasında vaxt az olsun da, yəni çox gözlətməyək. Peçimi artıq yandırmışam, sobamı. Sobam 200 dərəcədə konveksiya ilə. Niyə konveksiya ilə? Bizə lazımdır ki, bizim can ətimiz tez hala gəlsin. Zərif ətdir, incə ətdir. Orada heç bir problem olmayacaq. Sadəcə olaraq biz ətimizin böyrünə tərəvəz də qoyacaq. Yəni, biz elə bir təəssürat yaradaq ki, həqiqətən də biz onu manqalın üstündə hazırlamışıq. Yəni ki, məndə manqal yoxdur. Manqal olsaydı, inanırsınız ki, çəkinməzdim. Balkonda manqalın üstündə bunu hazırlayardım. Və mən nə edirəm? Mən deməli, bax, bu cür rişotkanın üstündə, baxın, görün, hamımızda bundan var. Bax, bu rişotkadan, yəni mən bunu qoyuram protvinin içinə və sousda olan ətlərimi düzürəm dəmirin üstünə. Və bayaq vurğuladığım kimi, görürsünüz ki, sümü burada hansı suğurtalamanı verir. Yəni ki, ət düppədüz qalır, taraz qalır. Hətta əgər mənim indi tərəvəzim yerləşməsə bunun üstünə, yenə də problem yoxdur, mən onu çözüm tapacağım. Amma mənə əsas nədir? Mənə əsas odur ki, mən ətlərimi səliqə ilə düzüm. Və mən daim vurğuladığım kimi, məməzlərim, bilirsiniz ki, Siyazən dadlı toyuq halal toyuqdur. Xüsusi də kəsilir müsəlman qaydaları ilə, bismillah deməklə, üzü qibləyə çörmək ilə. Yəni ki, namaz qılan insanlar narahat olmuyor. Rahatlıqla Siyazən dadlı toyuqlarını ala bilərsiniz, çox rahatlıqla. Buna baxın, çox gözəl. Mən bu cürlə bunları düzürəm. Bilirsiniz ki, toyuq bişəndə yığılacaq. Mən istəyirəm tərəvəzlərimizdən də bura qoyam, bir yerdə bişsinlər. Can ətlərimi düzdüm və mən nə edirəm? Mənə lazımdır bax bu tərəvəzləri bura yerləşdirmək. Yəni istəsəz belə deyim də, mən bilirəm ki, biz Azərbaycan xalqı xoşlayırıq ki, kebab eləyəndə badımcan olsun, biber olsun, pomidor olsun, fərqli eləyək. Yəni ki, əslinə qalanda buxoriya yenə də vurğuladığım kimi manqalın üstündə olmalıdır. Qoyun bax belə eləyim. Çox yaxşı olacaq hamısı. Və bizim can ətlərimiz bişincə, deməli can ətindən tökülən suyumu, yağı töküləcək protein üstündə sobanın içi təmiz qalır. Amma manqalın üstündə təbii ki, o yağı, suyu düşür közlərin, kömürün üstünə, daha da qəşəy orada reaksiya gedir, tüstü. Və kimin ki evində manqalı var, iftara bu cür qəşəy, ləziz bir təm hazırlayın can ətindən. Çox zərifdir, çox gözəldir. Yəni, bax, siz bunun səliqəsinə baxın, yenə vurğuladım, bayaq vurğuladığım kimi,
Sağ olsun, Siyazan dadlı toyuqları çox və çox gözəl bunu hazırlayıblar. Artıq peçim istilənib, icazə verin, can ətimi aparım, qoyum sobaya. Dərəcə konveksiya ilə indi bizim can ətinin bişməyini tezləşdirəcək. Bəh, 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 bəh. Ay, sizə quzu kəsərəm mən. Bunun manqaldan nəyi əskiydi? Bunun gözəlliyinə baxın. Mənim əzizlərim, gözəl sonuç, gözəl görünüş. Ətirlər mükəmməl, möhtəşəm. Hayf ki, mən burdan sizə bu ətiri sizə çatdıra bilmirəm. Siz mənə inanırsınız. Artıq mənim bulqurum da hazırdır. Vamla ta ki suyu çəkilənə qədər saxlamışam. Mən onu, bax, deməli, peçin üstündə. Mən neynirəm? Deməli, mən indi bizim bişirdiyimizi sobada can əti, siyazən toyuğunun can ətini servis eləyəcəm. Amma əvvəl mən deməli bulquru qarışdırım. Bax, buna baxın, görün. Möhtəşəm. Siz də çalışın, vamla bişirin. Bir dənə düzəliş eləyəcəm. Deməli, 200 dərəcəni mən elədim 230 dərəcə. Deməli, 200 dərəcə çox azdır. Reseptə qeyd eləyəcəm. Əziz xanımlar, canlarım mənim. Deməli, can ətimiz 230 dərəcədə bişir. Niyə? Deməli, biz peçdə manqalın üstündə olan istini sobamızda təşkil eləməliyik. Mən bunu qarışdırdım. Mən peçi söndürürəm. Deməli, mən neynirəm? Mən deməli, əvvəl bulqur aşımı boş qaba qoyum, qəşək yerləşdirim. Sonra qəşək böyrünə can ətlərimizi. Bax, yenə vurğuluyuram, əziz xanımlar, baxın, görün, şərtidir. Nə var bunun sümüyü? Görürsünüz ki, heç yapışmayıbdır. Nə var bunun sümüyü üstündədir deyənə? Can əti çox səliqəli qalır, bişəndə də, yəni üyüşmür, büzüşmür, bax, belə çox gözəl qalır. Möhtəşəm, mükəmməl. Bax, belə, bax, bu cür nə? Gedirsiniz marketə və siz nə inirsiniz? Marketə gedəndə siyazənin, dadlı toyuğunun can ətini alırsınız. Gətirirsiniz evə, qəşək sous hazırlayırsınız. Qatıq, biber salçası, pul biber, qırmızı istiot, deməli, kekik, duz, qara istiot, qəşək qarışdırırsınız. 2 saat saxlayırsınız soyuducuda. Siz bu gözəl nəticəyə baxın, görün bizdə nə kimi bir yemək ortaya çıxır. Və siz təsəvvür eləyin, bütün günü oruç tutan insan oturur süfrə arxasında və evin xanımı bu cürünə gözəl, ləzzətli bir xorey təqdim edir. Oruç tutan üçün Allah orucunuzu qəbul eləsin. Nə bilim, mənə elə gəlir ki, bir anlıq hər şey yaddan çıxır. O dad, o ləzzət və əsas odur ki, can ətin, toyuğun can ətinin yüngürlüyü. Alın, bişirin, ailə üzvlərinizi sevindirin Siyazənin dadlı toyuqları ilə. Siyazən dadlı toyuq.